Suraxanıda ümumi uzunluğu 18 kilometr olan qəsəbə daxili küçələr təmir olunur. İnvestisiya proqramına uyğun olaraq Qaraçuxur qəsəbəsində 4 küçədə və Şərq Yaşayış Masivi yolunda yenidən qurma işləri nəzərdə tutulur. Artıq prosesə start verilib. İlk olaraq qəsəbənin Cəlal Qurbanov küçəsi təmir olunur. Küçə boyu zəruri yerlərdə piyada səkiləri bərpa edilir, yağış kanalizasiya sistemi işlək vəziyyətə gətirilir. Analoji təmir işləri Hövsan qəsəbəsində Oktay Şabanov küçəsində də aparılır. Küçənin böyük bir hissəsində artıq təmir yekunlaşıb. Yaxın vaxtlarda qəsəbənin Bahar və Bağlar yaşayış masivlərində, həmçinin Sütçülük Safxozu adlanan ərazidə və ümumi uzunluğu 8 kilometrə yaxın olan qəsəbə daxili küçə və məhəllə daxili hissələrdə də təmir bərpa işlərinə başlanılacaq. Bu yollar vətəndaşların əsas istifadə etdiyi yollar olduğu üçün təmir bərpa işlərinin aparılması gediş-gəlişin rahatlaşmasına, sərnişin daşımanın daha da asanlaşmasına gətirib çıxaracaq. Dedim ki, bütün işlər Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarəti altında tərtib olmuş qrafika uyğun şəkildə aparılır. İşlərin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımi sayda qüvvə və texnika cəlb olunub. Suraxanı rayonu üzrə təmirə ehtiyacı olan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulur.